Azərbaycan tanınmış futbol məşqçisi Nadir Qasımov koronavirusa yoluxub, artıq xəstəxanaya yerləşdirilib. Nəfəs darlığından və yüksək hərarətdən əziyyət çəkən mütəxəssisin vəziyyəti hazırda sabitdir. Onun hansı şəraitdə xəstəliyi yoluxduğu məlum deyil. Nadir Qasımov xəstəxanaya yerləşdirilənə qədər son bir neçə günü evdə keçirib. Qeyd edək ki, Nadir Qasımov Bakı fəhləsi avtomobilçi Bakılı, Şuşa, Qarabağ kimi bir çox klubu çalışdırıb.